Mənim sözüm TikTokda bəzilərinədir. Bəzi şərəfsizlər, oğraşlar var ki, gündən günə artır. Yer göbələyi kimi bunlar nədən əmələ gəlib? Bunlar suylu maylanma ilə əmələ gəlib, yoxsa nətər əmələ gəlib? Bilinmir. Gündən günə də maşallah artır. Şəhər dolub. Per petuqla, transla, üzdən iraqlarla, şərəfsizlərlə dolub. Bu məlum məsələdir. Bunları da maşallah irəli çəkənlər, trend eləyənlər, onlar da bixəbər, özündən xəbər olmayanlar, evindən xəbər olmayanlar, onlardan geri qalmayan peysərlər, şərəfsizlər də hamısı. Bu nə yaşayışdır yaşayırsınız? Beləliklə siz hara gedirsiniz? Kimi dindirsən yarı faizi deyir ki, şərəfsiz belə, güzdən iraq belə. Amma baxırsan ki, üzdən iraqın canlısında elə yazan o peysərlərdir elə. Onları irəli çəkənlər, onları dəstəkləyənlər. Biraz özünüzə hörmət eləyin, biraz yaşayışınıza fikir verin. Tüpürüm sizin olmayan şərəfinizə mənliyim.